səhər belədir. Yox. Aha. Durğuzuruq. Hə. Yeməyin veririk, çayın veririk. Sonra uzanıb yatır. Neçə yaşı var nənənin? 94. Nənənin 94 yaşı var. 1930-dandır. Deməli, nənə sizin ananızın nə idi? Ananın nənəsidir, bəli. Ananızın nənəsi. Hə, hə. Siz onun nəticəsisiniz. Bəli. Neçə yaşından belə qulluq eləyirsiniz Musa nənəyə? Əvvəl biz verdik, biz o bizə baxırdı. Uşaqlanda. Təhsildə, uşaq. İndi 10-12 ildir biz baxırıq. Yəni belə tanıyır eləyir də sizə, hə? Tanıyır. Doğrudan. Yad, adımızı yadından çıxar. Düz otur. Gəzməməkdən deyil, çoxsu quşları. Qarışqına da almışıq, çəkseydi. Arada çıxıb gəzdirək. Nənəyə indi ən çox sevdiyi nəticəsi, ona qulluq eləyən nəticəsi Musa çay gətirir. Evə biraz açıq oldu Musa. Sənə çay gətirdim, va? Kim halı yoxdur, nəsən? Nəyi sevir yeməyə, nəyi sevmir, hamısını bilsən. Topalardır, ondan içir. Konfetti, tofita, onlardan yiyir ancaq. Yeməyə nə çox sevir, nə sevmir? Yeməyə çarşıda pişirir, nə oldu da? Allah verəmə. Uşaq kimi baxırsan, nə Musa onunla, düzdür? İnsan bir dənə yaşlaşanda uşaq olur, bir də anadan olanda. Uşaqlıq vaxtında. Çünki biz yedib, bizə baxırdı, edirdi. Bir qardaşım var, hə, bir dənə bacım. İçimizə gəldik hələ məktəb qutarandan sonra istirahətə. Orada bizə baxırdı, içimizə edirdi. 15 il bundan qabaq. İndi yox. İndi bizim borcumuzdur ki, baxaq da bax. Düzdür, düzdür, düzdür. Musanı çoxu tanıyır. Çoxu, çünki biz onu sosial şəbəkələrdə görürük, nənəsinə necə qayğı göstərir, necə baxır, onu gəzməyə aparır, yeməyə yedizdirir. Hər bir şey nə lazımsa bezinə qədər dəyişir onu. Sonra mən maraqlandım, görüm bu oğlan kimdir. Bildim ki, nənənin nəvəsi yox, nəticəsidir. Və öyrəndim ki, Musa Qazidir. Cavadlı Musa 44 günlük vətən müharibəsində iştirak eləyib, qardaşı ilə bərabər, ikiniz olmuşsunuz, düzdür. Zəhmət olmuşsun, hansı istiqamətlərdə? Mən ayrı istiqamətdəydim, Tərtər su qovşan tərəfdəydim. Qardaşım da ki, elə bir ki, Füzuli tərəfdə. Füzulidən Şuşaya kimi gedib. Qardaşım, mən də su qovşanda yaralandım oktyabrda, 22-si. Qarnıma güllə girdi, snayper. Ondan sonra dayandırdım da, getdiyim haləcəyizə də. Ailəyə necə qayğı göstəribsə, ailəyə necə qeyrətini çəkibsə, vətənin də o cür qeyrətini çəkib. Nənədən Qəbrəz danışaq, necə oldu, qərara gəldin ki, nənə ilə sosial şəbəkədə olasan? Mən əvvəl tək özüm açırdım sandı, sonra nə bilim, oldu da. Girdim sosial şəbəkəyə, gördüm ki, yaxşıdır. Girdim, mənə canlaşdım. Nənəyə bu necə izah eləmişsən məsələn? Nənəyə nəyə izah eləyim, nənəyə yaddaşı yox, bir şey yox. Oturdu mənə yanımda, canlıda, söhbət edirdi. Onsa mən bunların hamısını eləyirdim, hamısını hər gün. Sosial şəbəkədə olmayandan qabaqda elə 12 ili biz bir yanımızdadır. Bunu hər gün eləyirik. Qardaşım yemək verəndə çox vaxt yemir heç. Müharibədə olanda nənə ilə maraqlanırdı o? Nənə onda bizdə qalırdı, nənə ilə maraqlanmırdı. Zəng eləyənə soruşurdum, eləyirdi. Nənə xəbər vardı, deyirsən yaddaşı gedir gəlir, bilirdi də müharibədəsən. Yox, yox, bilmirdi. Heç vaxt bilmədi. Yox. Bilirdi, elə belə gəldi, gördü əsgər formasında olanda. Hə, dedi, əsgər balandı bu, vəssalam. Da deməli, də yaralandım, elədim, var deməmiş. Çox istəyir, fəni. Hə. 6 ildən sonra inşallah 100 yaşı olacaq.
Heç ad günü qeyd eləmisiniz bərabər nənənin? Hər ad günü bizdən qeyd edirdi da burada. Çiməndə həmişə bu çimizdiri bir də bu gün anam bunu sərsəsən. Belənçi oldu. Gəl çimizdirməz insan bunu. Görürsünüz necə qayğılı oğlandı. Halal olsun Musa. Görürsən. Yəni demək istəyirəm ki, çimizdirmişsin soyuq dəyib ona. Yox, soyuq dəyməyib ona. Nəşə soyuq dəyib, burada soyuq var bəyəm. Prostitə danışmaq istəmir də. Hərdən olur, çox olur. Bir də üçün danışırız, heç saxlamaq olmur. Səhərə kimi qoymur yatmağa mənə, burada duruq, şıqqıdır, bağır. İndi danışmaq istəmir, nə bu? O, yataş gedirdi. Bunlarda nəsində bir yataş gedir. Belə sağlamdır, canın nə ağrı yoxdur. Ürəyi sağlam, həkmə də yoxlatmışıq. Problemi yoxdur, yadında qalmır. Yer, 10 dəqiqədən sonra deyir ki, mən heç nə yeməmişəm. Çay içir, deyir ki, bəs, çay içmirsən bugün? Yox, yox, mənə yemək vermədilər bugünləri. Mən ac qalmışam, çay da verməyiblər. Səni də unudur bəzən. Mənim adım Cəhmürsə, bütün kişilərin adlarını deyir mənə. Bəxtiyar, bir gün Bəxtiyar deyir, bir gün Mürsəl deyir. Hamısını deyir. Sonra necə yadına salırsan ki, mən Musayam əslində? Sonra deyirəm, görürəm ki, yenə Mürsəl deyir, nəyəm, buxan kəs deyir. Deyirəm Musayam, axırda tam deyilənə qədər deyirəm, sonra bilirsən, mən Musayam. Deyirəm, bizdə də bir dənə Musa var. Öp məni. Can. Öp. Elə insan var, heç baxmır da. Elə orada qalsaydı, baxmasaydılar, bu çoxdan ölmüşdü. Bunu yemək saxlayır, içmək saxlayır ki, elə indi yəni kimdə yağ qalıb da. Ümumiyyətdən düşürdü. Yaşlı insanlarla biz eyni deyil yaxı. Fərqimiz odur ki, bizim ümumiyyətimiz güclüdür bunlardan. Valla Musa, elə şəxslər çəkmişəm ki, həyat yoldaşı atıb, övladı atıb, qalıb baxımsız, nəvəsi deyil ha. Bu xanımın, bu oğlan nəticəsidir. Amma görür, necə gözəl göyçək ona baxır. Allah yanında da böyük bir savab qazanırsan, həqiqətən. Sən necəsənsə, gələcəkdə sənə də övladdan sənə qarşı belə olacaq. Heç nənəni görməyə gələn olub? Hə, olub, olub. Məsələn, səni ən çox əsəbləşdirən bu mövzu ilə bağlı sual nə olub? Məsələn, xətrivə dəyib, istənmirsən ki, bu nə suallar verirlər? Deyir, qoy otursun, oturdurursan orada, deyir ki, verirsən, deyəm ki, otur, yeməli də durub yatır, bütün gün yatır, uzanır ancaq. Yemək verəndə duruzuruq, otuzdururuq, yemək verir, çay içir, təzini yenə uzanır da. Bir dənə o sualdır ki, şeydir, deyir, niyə otuzdurursan, nə bilmə. Və yemək yəndə oturub yerlər də, yerinin içində yeməyəcəklər ki. Heç qınayırlar, niyə onunla canlılar açırsan? Arada olur, yazırlar. Bazı cavablarını alırlar, gedirlər də. Yəni, heç bir məqsədin olmayıb da, sadəcə olaraq təsadüf nəticəsində olub. Məqsədim olsaydı, heç onunla baxmazdım. 12 ildir bizim yanımızdadır. Heç baxmadım. Amma həqiqətən də nəticəni, yəni Musanı çox istəyir nənə. Evdə kim ona çay çörəyi təklif eləyib, hamıdan imtina eləyir, onun əlindən yer içir, onunla razılaşır. Qısqanırsan bunu qızı mənə? Hə, xala qızı? Qısqanırsan? O, əlim çıxırı. Nənə, bu kimdir yaman baxırsan bunu altdan altdan? Hə, kimdir bu? Əlim çıxır, bir bırax. Narahat olma, səni qoyma, heç vaxt etmərəm. Narahat olma, buradayam mən, sənin yanındayam, ara gedəcəm bəyəm. Tanımırsan? Kimdir bu qız? İndi nənənin nəvəsi, Musanın anası danışacaq, amma dedi, mən üzüm istəmirəm görsənsin, üzü görsənməyəcək. Musa onun nəticəsidir, düzdür. Siz evin tək qızı olmuşsunuz, 4 qardaşınız olub, düzdür. 3 qardaşım olub. Bir zəhmətə gedib, cavan batı, bir zəhmətə getdi, 24 yaşında, 2 nənə qardaşım durur, var. Bir də mənəm, heç nədə, nənə həyatı da ki, çox zürüm keşnindən olub, əzab keşnindən olub, qayğı keş olub. Bizi yanım çox da istəyib, saxlayıb bizi, qayğımızı çəkib. Heç anam mənə o qədər bizə qayğı göstərməyib biz uşaqlara. Yəni, nənəm həmişə bizim yanımızda olub. Yəni, həmişə də mənə dayaq durub. Bugünkü iş gözləbəsində əlbəttə təmizkar. Onun evində bir qonaq gəlirdi Bakıdan da. O ki, qonaq gəlməmiş, bu bütün yoğancıydı, hamı tövbə dibarə ki, bu yum yığışdım ki, qonaq gəlir mənim evimdə qalıb, iyi gəlir evdən. Bax, Allaha and olsun, bu kənddə onu soruşun, bax, yəni ki, o hələ arabada olub.
Deyir, getmə. Mən, o elə bilir ki, mən ona aparmağa gəlmişəm. Ola bilər. Ay nənə, mən Musanı aparmağa gəlməmişəm. O bayaqdan elə başa düşür ki... Gedim mən. Gedim. Gedirəm mən. Sağ ol. Getmir. Öyle bir ki, siz onu parmağa gəlmişsiniz, onu əlindən ucaya tutur, bək-bək. Vay, vay, vay. Getmirəm, mən buradayam, getmirəm. Getmir, nənə, getmir, buradadır. Bir oğlu olub nənəni. Nənə, bir dənə oğlu var, o da mənim atamdır, qəhrəman. Maraqlıdır, nə yaxşı onun yanında deyil, nəvəsinin yanındadır. Onun yanında deyəndə ki, xanım, bax, qabaq nənə bir ki, bir də nənə həmişə yayı orada olurdu. Xızı da. Bu son illərdə də bir 10-12 ildir ki, Ujiyyə də bunun ağlı da üstündə övrə, yəni yataşını itirib, da Ujiyyə qalanmədi orada, nə yay, nə qış. Baxmadılar. Bir sözündən baxmadılar, sənə qurban olun. Yeganə oğlu baxmadı ona. Bir tək oğlu var, o da ona baxmadı. Neçə yaşı var oğlun? Atam 51-dən də 73-74 yaşı var da atamın. Nə dedi baxmadı ki? Dedi ki, baxmıram da, mən nətə ona baxımdır, arabada baxmadı. Arabada dedi ki, mənə ki, istəyirsən apar, neymişsə elə, qocalara evinə qoy, istəyirsən özün bax, mən baxmayacam ona, bəs salam. Evində o oturub, ev eşi hamısı onun da, mən burada kirayə qalıram da, iki otaq içində nənə də saxlayıram. Gəlirəm işdən, tez bazar bunu bax, əynin üstün, altın, yeməyin, yəni vaxtı-vaxtında ona yeməklər yanacaqım ki, baxmadan yaşlı insandır, onu yemək saxlayır, ona baxımsızlıq olmaz. Yəni, heç olmasa maraqlanırlar. Yox, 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 sənə qırbaq, hamısında telefonları var, bir dəfə bir kəs zəng eləmib ki, atamca da, bu da axı, mənam neyinir orada, nətə eləyəm, neyinir. Maraqlanmırlar sənə qurbanım, bir sözündə maraqlanmırlar. Yəni bu Musa canlı yayınlar açırdı, yəni orada nəsə xoşunuza gəlməyən... O qədər, o qədər. Deyil, ən çox məsələ. Ən çox hissləndirlər, əsəbləndirlər. Qoca arvaddır, qoy yatsın, uzansın, indi durba yuxudan. Sonra pula görə onu çeyirsin, qoyursun sonra canlıya, pul yığırsan, Musa'ya dinlə ədəl deyib əsəb keçirdilər. İnna Allah ki, özüm neçə dəfə qışqırmışam, ağlamışam ki, əl çəkin də mənlə. Musa, gəl Musa, açma canlı yayım. Necə? Əlini qoyub bura, bağlayır üstündə, ki, görmə. Musa, sən evləndə nə olacaq? Evləndə işində, bu da baldızım da fəbiləm yanına, xaladır yanında. Bəs niyə oğlu özünün yeganə övladı ona qarşı belə oldu? Sənə qurban, bilmirəm də, baxmadı da, nəyə, mənim xoşum gəlir də. Bir də buna həyət evi lazımdır, kənd evi lazımdır buna, kənd havası lazımdır buna. Nənənin öz evində oğlu yaşayır, övladları ilə. Bir dənə qızı var da, elə bir ki, o arvatdan bir dənə oldu, qızı oldu. Ali qurdu, atam Ali qurub, bir dənə qızı var. Öbür arvatdır, atamdır qızı, bəs tam, baxan yoxdur buna ancaq. Baxmadılar buna, Allahın da olsun. Halbuki deyir, nənə, necə zəhmətkeş xanım olur. Zəhmət, o evi, o özü dikib, o evi, inarsan, özü dikib. Nənədən soruşmursan ki, necə olub nənə belə maşallah, maşallah sağlam qalmışsan? O hər şeyi yemir axı, biz nə gəldi, yiyirik. Kalbasa yemir, o kalbasa yemir. Bu soqda içmir, aroma bu da baldıq, onu da təbii. O həmişə ilə yağı yiyib o. Ona bir ki, ağlı üstündə olan çağıda, özə edirdə düzəldirdə heyvanlardan, o gələndə bizə, o balonlarla, bedələrlə özünə yağ gəlirdi ki, yağla da, bu yağla pişir. Elə hamıya, uşaqlar da, bunlar ama yemirdilər, inə yağı bunlar yemirdilər ki, mama iyi gəlir, bundan pişirmə. Amma o özü həməşə inə yağı yiyib. Yəni sağlam qidalanıb. Sağlam qidalanıb, hə, o hər şeyi yemir, o hər şeyi yəni yeməz. Gedirəm mən, sağ ol. Hara gedirsən? Gedməyim. Gedirəm arvadın yanına. Nə varam? Həm mən necə deyim? Sən necə deyim? Tamam, gedirəm. Yox, gedmə, sən mənim yanımda qalın. Mən qalıram burada, getmirəm. Musa, sənə çox təşəkkür edirəm. Var olasan, minnətdaram. Həqiqətən də çox sağ ol. Sağ olun. Halal olsun sənə, yəni düşünürəm ki, hər zaman ürəyində belə mərhəmət olacaq. Hər zaman, baxın, deyir ki, Musa'nın anası, bu xanıma öz oğlu baxmayıb, nəticəsi baxır. Çox böyük bir iş görürsən. Borcumuzu baxmalıyıq. O da bizə vaxtı içən baxıb, biz də ona indi yaşdaşıb. Mən gedirəm, nənə qoy rahat olsun, yaxşı. Nənə sağ ol.